aziz YouTube izleyicilerimiz. Kanala abone olmayı unutmayın. Rəy bildirmeyi unutmayın. Beğenmeyi hiç unutmayın. Yenə dinamışır pulu yazmır. Cip almağıma 9 ili kalır. Bəli, istəmirlər də birdən qazada başıma bir şey gələr. Çalar, itirmək istəmirlər mən. Oluyor. Aa, ya bir çay içeceğiz. O kadar fazla ola. Elə zərfi yoxdur. Zərflikdir. Elə zərfi yoxdur. Əgər elə zərfini tapmışsınızsa, yazın rəsmi şəkil. Göndərin bizim dilçinin üstünə. Onsa mənası işlərlə məşğuldur. Ortada da bir şey yoxdur. Göndərin ora. Olur ki, edilərsin ki, bəli, filan wunderkidlər təzə zərf tapıblar elə. Duruşurlar adətən ki, məlim. Nə qədər yığın Bakıya düşüb? Var belə bir sual hamıda. Mən sizə deyim nə qədər yığmaq lazımdır Bakıya düşmək. Əsl motivasiya olsun. 100 bal. Bir imtihanda nə eləməlidirlər? A, B, C, D, Y, bir de F koymadılar burada ki ürəyin nə istəyir götür. Elə bir ki, bunu da yazırsan, ürəyin nə istəyir götür, yazırsan. Sonra şəxsi məntiqi fikirlərini Gmail vasitəsilə, təhsil nazirinə göndərirsən, uçan xalçayla gəlirlər. Bağzalı sədalar altında səni ən yaxşı məktəbə aparır. Ayə də şey olar. Zərflik demiri, zərfdir, zərf, nit qissəsi. Ay baş ver problem, nit qissəsi. Səhərlər, nə zaman? Mən deyə bilmərəm də, burada bir feil, bir isim var. Düz deyə bilərəm, yox, amma bir imtihanına demişdilər. Hə, deyə bilmərəm. Bax, eyni şey burada da var. Sizə nə çəkməyəcəm. Sən edin bayram axşamı, camat, şey, papaq atana sən mənə sual atmışdın. Sən edin bunu mənə. Ay müəllim, heç cürə. Nəyin izah? Zavuz. O gün demişdin nə burada? Bağışla. Bir də olmaz. Rayonlarımızın birinə parkda oturmuşam. Böyürdə iki qadın söhbət edir. Qəbul imtihanlarının vaxtıdır. Abçiyyət qəbul imtihanlarının vaxtıdır o vaxtıdır. Deməli, bir obisindən soruşur ki, az, az, az. Bax, diyalog belə də gedir. Az, az, az. Qızın hazırlaşırdı axı sənin. Nə oldu? Deyək, getdi, bəs. Çox olmadı, girənmədi. Heç bal yığa bilmədi, deyək ki, yox, yığa bilmədi, həyəcanlanmışdı imtihanı, standart bu. İmtihanda həyəcanlanmışdı. Bir heç müəllimliyə də düşmədi. Gəl, o an əziyyətim, oxuduğum universitet, nə bilim, kariyerəm, hamısı gəlir götür. O cümlənin dalında elə bir qal. Deyir, az istəyir, müəllimliyə də düşmədi. Yandım, elə yandım. Səhvlədiyini başa düşür, hansısa Allahyar qazandırır, amma Allahyar kimi namərd adamın hani, öldürülməsidir. Birində kök belədir, birində kök belədir. Bu amonimiyə dəlalət edir, xeyr. Biz nəyə fikirməli, başlanğıc formaya? Deməli, sözün leksik mənasıdır. Amonimliyi, sinonimliyi, antonimliyi nəyə əsaslanmalıdır, başlanğıc formaya? Yəni, bu iki söz olmasın, istənilən iki söz üçün xarakterik məsələdir bu. Hə. Bülbülü qəmzədəyəm, bağı baharım sənsən, dahəni qəd gülüxün, göncəvi sərvi səmən. Bir dənə bu beytdə narahat ola bilməz, toy bayram eləməlidir. Məsələn, Sara düşünün, Sara nişanlısı şəhid olub. Sara ne harda olmalıdı bayramda? Şahın qabağına rəqs eləcək və s. və ilə. Deməli, burada inanıram ki, mən bir dəfə fikrimi demişdim, xaricilə burada rədd edeyim. Azərbaycan müəllimi çox məhkumiyyətlər görüb. Azərbaycan müəllimi çox əziyyətlər görüb. Azərbaycan